Bugün saat 9.15 radələrində Dövlət Sərhəd Xidmətinin Qaradağ rayonunda yerləşən N sayılı hərbi hissəsinin müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu 2019-cu ilin aprel ayında həqiqi hərbi xidmətə çağırılmış Əsgər Qurbanlı Natiq Elşinoğlu təsərrüfat işlərinin görülməsi zamanı ehtiyatsızlıq səbəbindən baş vermiş bədbəxt hadisə nəticəsində vəfat edib. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat xidməti məlumat yayıb. Dövlət Sərhəd Xidmətinin və Hərbi Prokurorluğun əməkdaşları tərəfindən hadisə ilə əlaqədar müvafiq araşdırma aparılır.